Hər kəsə salamlar, DS Company-ə xoş gəldiniz. Bu videoda keçən videoda bəs etdiyim tost mesajı göstərəcəm. Biz keçən videoda tost mesaj yerinə sort eləmişdik, bir print vermişdik. Yəni tost mesaj eləməkdən ötürü gəlirik bura, e, tost yazırıq. Burada görmüş olduğunuz kimi özü avtomatik olaraq çıxarır Create new toast deyə. Buna tıklayırıq, özü avtomatik bizim üçün doldurur. Burada text yerinə gəlib tost mesajda nə yazılmasını istədiyimizi yazmalıyıq. Mən elə buradakını kopyalayıb yapışdıracağam. Edit text is empty yazsın. Gəlirik burada sonda da görmüş olduğumuz kimi len.short var. Bu isə toast mesajının neçə saniyə görsənəcəyini göstərir. Short səf eləmirəmsə 1 saniyə, long isə 3 saniyə kimi qalır ekranda. Mən bunu dəyişdirməyəcəm, short olaraq saxlayacağam. Proqramı işlədip baxaq. Proqram açıldı və hal-hazırda edit text-lərim boşdur. Gəlib bu tonu mətni klikləyirəm və görmüş olduğunuz kimi aşağıda edit text is empty toast mesajı görsənir. Bunu siz digər butonlar üstündə eləyə bilərsiniz. Bu videoluq bu qədər. Gələn dərslərdə görüşmək ümidi ilə.